Salam, hər vaxtınız xeyirli olsun. Sizə bu günlər Xırdalan şəhərində 3 saylı məktəbə yaxın belə bir 3 otağa düzəlmə mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. Hündür mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Ümumi sahəsi 61 kvadratdan ibarətdir. Təqdimatı başladıq mənzilimizin dəhlizindən. Belə bir dəhlizi var mənzilimizin. Gördüyünüz yer hamısı isti döşəmə olunub. Mənzilimizin giriş qapısıdır. Burada solda yerləşir sanuzerimiz, aksesuarlar hamısı quraşdırılıb. Burada belə bir uşaqlar üçün otaq nəzərdə tutulub. Bura mənzilimizin yataq otağıdır. Həqiqətən də çox gözəl zövqlə təmir olunub. Bu otaqdan eyvana çıxış da qoyulub. Belə bir eyvan da var. 3 saylı məktəbin tam yaxınlığında yerləşir. Bura isə mənzilimizin qonaq otağıdır. Belə bir işıqlı, geniş qonaq otağımız var. Burada isə mənzilimizin mətbəxi. Mətbəximiz də normal ölçüdədir. Startı qiymət 99 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə etmək istəsəniz bizimlə əlaqə saxlayın. Ətraflı məlumat verək. Sağ olun, salamat qalın.